Hər vaxtınız xeyir olsun. Bugün səmimi bir video ilə qarşınızdayım. Hansı ki, bir izləyicimin mesajı mənə bu videonu çəkməyə motivasiya verib. İzləyicim məndən səmimi etiraflar edin deyə xahiş eləyib və mən düşündüm ki, niyə də olmasın, YouTube kanalımda belə bir videonun olması mənim üçün də bir fərqlilik olar. Sizin üçün maraqlıdırsa, sona qədər videonu izləyin. Əslində, etiraf etmək mənim üçün çox çətin bir şeydir və düşünürəm ki, hər bir insanın etiraf etmək kimi bir bacarığı varsa, o insan çox güclü bir insandır. Ona görə ki, etiraf etmək bir cəsarət istəyir. Hansı ki, biz öz zəif tərəflərimizi, özümüzə bəlkə də qəbullanmaq istəmədiyimiz, insanlara etiraf etməkdə çətinlik çəkdiyimiz xüsusiyyətlərimizi qarşı tərəfə açıqlayırıq. Buna görə açığını desəm, biraz həyəcanlıyam və biraz tərəddüdlüyəm ki, nələri deyim, nələri deməyim. Amma düşünürəm ki, ən zəif tərəflərimi belə deməyə hazır hiss edirəm, hazırda özümü. Gəlin elə vaxt itirmədən başlayaq birinci etirafa. Birinci etirafım budur ki, mən bəlkə də özünüz müşahidə eləmişsiniz və bir çox insanlar mənə bu haqda geri dönüş eləyib, hətta SMM-lər belə qeyd eləyib ki, siz peşəkar psixoloq görüntüsü yaratmaq üçün müəyyən qədər makyaj eləməlisiniz, müəyyən qədər geyimlərinizi dəyişməlisiniz, sanki biraz uşaq vibe verirsiniz. Və bunu ətrafımdakı insanlar, hətta çox yaxın olduğum insanlar belə mənə tövsiyə kimi deyib ki, sən uşaq stilində geyinirsən, makyaj eləmirsən və bu da sənin peşəkar, yəni işində peşəkar olmağına təsir göstərir. Həqiqətən də psixologiyada elə bir şey var ki, insan öz geyiminlə, öz stilinlə, yəni geyim tərzi, makyaj, duruş tərzi, bütün bunlar hər biri bizim iş həyatımızda təsir göstərir. Yəni insanlar bizi necə qəbul edirlərsə, burada bilik, savad ikinci plana düşür. İlk baxımdan mənim səhifəmə gələn izləyici məni vizual olaraq təhlil edir. Bir psixoloq olmasa belə, ən azından onda bir təsəvvür yaradır ki, bu insanın düşüncə tərzi nə ola bilər. Və mən özüm bunun fərqindəyəm. Çox yaxşı bilirəm ki, mən səhifəmdə daha belə estetik, daha belə demək mümkün olğun bir təsəvvür yarada bilərəm insanlar haqqında. Amma mən bunu eləmirəm. Niyə görə? Çünki mən uşaqlıq dönəmindən həmişə yaşımdan daha böyük görünməyə çalışmışam. Yaşımdan böyük görünüş baxımından nəzərdə tutmuram. Davranışlar baxımından, yəni çox mədəni, türklərin bir sözü var, üsulu çocuq, yəni mədəni bir uşaq olmağa çalışmışam ki, insanlar məni çox mədəni, çox bilmiş biri kimi tanısın. Yəni müsbət mənada çox bilmiş, hər şeyi bilir, öz yaşına görə daha çox şey öyrənir. Belə olduğumu göstərmək ehtiyacım olub deyə, yəni daha doğrusu ehtiyac kimi yaradılıb deyə, mən həmin o uşaqlıq duyğularımı içimdə o qədər bastırmışam ki, mən artıq 20'li yaşlara keçid eləyəndə anladım ki, mən əslində çox mədəni biri kimi görünməyə çalışmışam və bu mədənilik mənim o daxilimdəki uşaqlı duyğuları bastırıb. Və həmin uşaqlı duyğuları yenidən yaşamaq üçün bəzən özümə icazə verirəm. Məsələn, bəlkə də görmüsünüz, artıq uzun müddətdir məni izləyənlər bilir, rəngli köynəklər alıram. Hansı ki, burada hansı rəngidir? Çəhrayı rəngidir, səhv eləmirəmsə. Türklərdə pəmbə rəng deyirlər. Çəhrayı rəngdə uşaqlara, uşaq ruhuna yaxın olan bir rənglərdən daha çox istifadə edirəm və geyim tərzimə də buna diqqət yetirirəm. Bundan əlavə saç stilimdə də bəzən uşaqlara xas olan saç stilindən istifadə edirəm. Hansı ki, bu mənim həmin o duyğuları yenidən yaşamaq ehtiyacımdan qaynaqlanır. Çünki mən artıq fərqindəyəm ki, həmin duyğuları mən yaşamasam, onları bastırsam, yəni mədəni görünməyə çalışsam, nəsə həyatımda yolunda getməyəcək. Yəni müəyyən qədər buna icazə verməyim həqiqətən də mənim həmin ehtiyaclarımı qarşılamağıma səbəb olur və bu zaman işim də yaxşı irəliləyir və digər insanların dediyindən fərqli olaraq mənim bu kimi stilimdə müraciət edənlərin sayı da çox olur. Hazırda iş fəaliyyətimdə normal qaydasında gedir. Yəni səmimi etiraflarımdan biri budur ki, mənim daxilimdə çox dərinlərdə o uşaqlıq duyğularını yaşamamış bir uşaq var və mən ona bəzən icazə verirəm. Öz görünüşümdə də bu xüsusilə gözə çarpır, sanki infantil bir tərzdəyəm. Amma onu qeyd edeyim ki, insanın görünüş tərzi hər zaman onun düşüncə tərzindən eyni olmur. Yəni biz şuurlu şəkildə nəyisə icra ediriksə, nəyisə göstərməyə çalışırıqsa, bu bizim düşüncə tərzimizin elə olmasından irəli gəlmir. Yəni siz düşünə bilərsiniz ki, yəni bəzi insanlar hətta mənə kəskin şəkildə bildirib, sən uşaqsan, yəni sənin bu qədər yaşın var, sən uşaqsan ki, bu şəkildə geyinirsən, bu şəkildə saçını yığırsan. Mən uşağam, bəli. Yəni daxilimdə bir uşaq var və onu xoşbəxt eləməyə çalışıram.
bundan başqa bir şey deyil. İnsanlara sırf işim xatirinə daxilimdəki duyğularımı bastırmaq mənim işim deyil. Ola bilər mənim işimə təsir göstərsin. Yəni hazırda tutaq ki, mən 10 üzərindən 6 nəfəri cəlb edə bilirəmsə işimə, ola bilər ki, mən stilimi dəyişəndən sonra 10 üzərindən 10-nu da cəlb edə bilim. Amma mənim üçün ən vacib olan həyata bir dəfə gəlirəm, bu daxilimdəki duyğuları yaşamaqdır. Buna görə də artıq ona görə dırnaqarası sataşan insanlar başa düşəcək ki, mən bunu nəyə görə belə edirəm. Başqa bir səmimi etirafım, mən səhifədə hər zaman belə sakit, kəsə anlayan, empatiya göstərən, heç vaxt depressiyaya düşməyən, sanki həyatımda hər şey yolunda gedirmiş kimi görünə bilərəm. Amma reallıqda məsələ o şəkildə deyil. Mən özüm hansı psixoloji problemlərdən əziyyət çəkmişəm və hal-hazırda da bəziləri həqiqətən də məndə var və onları idarə etməyə çalışaram. Uşaq vaxtdan məndə yeniyetməlik dövründə anoreksiya olub. Anoreksiya haqqında yəqin ki, məlumatınız var və ya da məlumatı olmayanlar mənə bu videodan sonra yazarlar, mən məlumat verirəm və ya da özünüz araşdıra bilərsiniz. Hər zaman mənim görünüşümə qarşı bir qavrama pozuntum olub. Necə olub qavrama pozuntusu? Yəni anoreksiya pozuntusu problemi olan şəxslərdə belə bir məqam olur ki, onlar öz bədən formasının hansı tərzdə olduğunu algılaya bilmirlər. Yəni bu beyində gedən müəyyən proseslərin pozulması nəticəsində baş verir. Və mən yeniyetməlik dövründə baxmayaraq ki, çox hündür boyum var, boyumdan daha az, yəni daha aşağı çəki formasındaydım və bu məni yenə narahat eləyirdi. Düşünürdüm ki, mən 50 kilodan daha aşağı olmalıyım. Təsəvvür edin 1.77 boy civarında və 50 kilo. Yəni özünüz bilirsiniz yəqin ki, o necə bir görüntü verir. Hətta bir müddət mən yeniyetməlik dövründə arıqlayıb həmin o çəkini əldə eləmişdim. 50 kilodan da aşağı idim. Onda da başlayıb o çəkin üzərindəki qramları kontrol etməyə çalışırdım. Və bu mənim üçün çox çətin keçib. Düzdür, hələ də anoreksiya bəzən tətiklənir bəzi məqamlarda. Amma bunu idarə eləməyi öyrənmişəm. Yəni bir psixoloq olaraq mən deyərdim ki, öz problemlərim üzərində işləməyim və onları müəyyən bir səviyyədən daha üst səviyyəyə gətirməyim mənim böyük bir uğurumdur. Hələ də izləri qalsa belə, yəni mən onu 80% öz üzərimdən yendiyimi düşünürəm. Və anoreksiyanın əlamətlərini bilmirəm, kimlərsə əgər çox dərin təhlil edən şəxslər varsa bu videonu izləyən, bəlkə də mənim səhifəmi izləyəndə orada bəzi əlamətləri mənim videolarımdan görüb. Digər bir məsələ mənim zaman-zaman depressiya yaşamağımdır, hansı ki səhifədə bunu o qədər də biruzə vermirəm. Mən elə bir insanam ki, öz hisslərimi, duyğularımı öz daxilimdə yaşayıram və kənarda digər insanlarla ünsiyyət qurmaq, onlara problemlərimi danışmaq, onlara problemlərimi yansıtmaq, bunlar mənim işim deyil. Əgər özümü çox narahat, gərgin hiss edirəmsə və yaxud da o depressiya məxsus əlamətləri özümü müşahidə edirəmsə, mən kənara çəkilməyə üstünlük verirəm. Bəzi insanlar var ki, digər insanlarla danışıb öz daxili dünyasını onlara açmağı sevir, amma məndə elə bir xüsusiyyət yoxdur və daha çox kənara çəkilməyi sevirəm. Amma kənara çəkilməyim səhifədəki insanlarla kontakt yaratmamağım anlamına gəlmir. Yəni hər zaman video paylaşıram, orada özümü daha fərqli göstərməyə çalışıram, yəni duyğularımı öz dünyamda yaşayıram, amma kənara başqa bir şey yansıdıram. Hətta elə olub ki, mən həmçinin təlimçilik fəaliyyətindən məşğulam, bilənlər bilir. Mənim axşam təlimimə 1 saat qalıb, 1 saat öncə mən elə bir xəbər eşitmişəm ki, yəni o xəbərdən sonra çox gərgin, belə deyim, ifadə edə bilməyəcəyim bir vəziyyət yaranıb. Amma mən orada idarə edib özümü pozitiv bir enerji ilə təlimçi kimi izləyicilərin qarşısına çıxmağı bacarmışam deyərdim. Çünki heç bir zaman təlim keçəndə bu şəkildə, nə bilim, çox sönük, depressiv, yəni bu belə olmaq mənim işim deyil. Düşünürəm ki, belə də olmalıdır. Yəni biz qarşı tərəfə hansısa veli ötürürüksə, orada müəyyən emosiyalar da rol oynayır. O emosiyaları da düzgün şəkildə ötürmək vacibdir. O insan səni dinləyir, izləyir. Emosiyaların yaxşı olmasa verdiyi məlumatların heç bir faydası olmur, inanın ki. Və buna görə düşünürəm ki, hazırda mənim davamlı izləyicilərimin və təlimlərimə davamlı qoşulan şəxslərin olması bunu göstərir ki, yəni mən onlara müəyyən bir enerji ötürə bilmişəm və bu enerjidən dolayı onlar mənim dediklərimi daha yaxşı mənimsəyir və öz həyatlarında istifadə edirlər. Depressiyada olmağım zaman-zaman mənim əsas etiraf edəcəyim
məsələlərdən biridir. Digər etiraf edəcəyim məsələlərdən biri mənim bağlandığım insanlarla münasibətlərimdə çəkingen bağlanma tipində olmağımdır. Çəkingen bağlanma tipindən güvənli bağlanma tipinə keçməyi düşünürəm. Amma bəzən bunu bacarmıram. Səmimi etiraf edirəm ki, bu çox çətin gəlir mənim üçün. Düzdür, bir psixoloq olaraq elmi nəzəriyyəni, onun keçmə yollarını, harda nəyi necə eləmək lazım olduğunu dərindən bilirəm. Amma bu o demək deyil ki, mən onu özümə tam şəkildə tətbiq edə bilirəm. Düzdür, indiyə qədər müraciət edənlər arasında sırf mənim xarakterimdə olanlar olub və mənim dediyim məlumatları mənimsəyib öz həyatına tətbiq eləyib. Mən onunla birgə bir yol addımlamışam. Sadəcə insan özünə bunu tətbiq eləyəndə çox zaman bəzi çətinliklərlə qarşılaşır. Bir var mənə kimsə yol göstərir və mənimlə bərabər gedir. Bir də var ki, mən özümə dəstək olmağa çalışıram. Burada yolçu da mənəm, kömək edən də mənəm. Buna görə bu mənim üçün çətinlik yaradır və adətən bağlandığım insanlara qarşı içimdə çox ani partlamalar yaranır və onları özümdən çox uzaqlaşdırmaq istəyirəm. Təbii ki, bu da münasibətlərin zədələnməsinə gətirib çıxarır. Daha sonra onları düzənləmək mənim üçün vaxt alır və çətinlik yaradır qarşı tərəflə münasibətləri nizamlamaq. Amma yenə də bunun öhdəsindən gəlmək üçün bəzi məqamlara diqqət yetirməyə çalışıram. Buna görə də insanlara bağlanmamaq, çox yaxın ünsiyyətdə olmamaq, məsafə saxlamaq, bunlara xüsusilə fikir verirəm ki, ən azından özümdəki bu xüsusiyyəti dəyişdirənə qədər insanların qəlbinə toxunmayım, yəni onları aşağılamayım, təhqir eləməyim. Çünki çəkingen bağlanma tipində belə bir xüsusiyyət olur ki, onlar bağlandığı insanlardan çox böyük gözləntilər içərisində olur və bu gözləntiləri icra edilmədiyini görəndə o insanlara qarşı içində hədsiz dərəcədə yüksək bir aqressiya yaranır. Aqressiya, nifrət, yəni o mənfi duyğuların qarşımı yaranır və bu mənfi duyğuların qarşımı da qarşısındakı insana qarşı olan müsbət duyğuları tamamilə yox edə bilir. Və bunun nəticəsində də o insandan uzaqlaşmaq istəyi yaranır. Həmin o uzaqlaşmaq istəyindən sonra, yəni siz o çəkingen bağlanma tipində olan şəxsə o insan haqqında nə qədər müsbət özəlliklər sadalansanız da, onun qəlbi döndüsə dönür. Yəni məndə də elə bir xüsusiyyət var və hər zaman bu xüsusiyyətlərim məni insanlardan uzaqlaşdırır. Başqa bir etirafım, mən sosial fobiyadan əziyyət çəkən bir insanım. Baxmayaraq ki, sosial şəbəkələrdə belə aktivəm, insanlarla kontakt qura bilirəm, sayından asılı olmayaraq hansısa qruplarda çox rahat, sərbəst şəkildə fikirlərimi ifadə edirəm, təlim keçirəm. Amma real həyatda bu belə deyil. Ona görə ki, mən uşaqlıq dönəmindən çox qapalı bir mühitdə böyümüşəm. Uşaq vaxtı ünsiyyətdə olduğum insanların sayı çox az olub. Hətta bizə qonaqlar gələndə belə mən onlara salam belə verməyə çəkinən bir insan olmuşam. Universitet dönəmi buna görə mənim üçün çox çətin olub. Yaxşı ki, çox sevinirəm ki, mən psixologiya sahəsindəyəm və bu sahəyə gələndən sonra mən universitetin 3-cü kursundan özümü inkişaf elətdirməyə başlayanda sosial fobiya üzərinə ciddi düşdüm və bu problemi həll etməyə çalışdım. Və hal-hazırda mənə sosial fobiya ilə müraciət edən gənclər daha çox olur. O gənclərlə işləyəndə öz həyat təcrübəm olduğuna görə insanın metodikaları bilməsi bir başqa, amma öz həyat təcrübəsindən o metodikaları birləşdirəndə çox effektiv bir nəticə alır və buna görə sosial fobiyadan əziyyət çəkən insanlar 100%lik nəticə ala bilir. Və hazırda da düzdür, məni bəzən o sosial fobiya məqamları yaranır deyə, yəni tətikləyici, yəni stimullar yaranır. Mənə hardansa stimul gəlir, mən onları tapmağa çalışıram və mən özgüvənsiz, özümü sosial mühitdə təcrid olunmuş kimi hiss edirəm və özümü itirirəm. İnsanlar arasında əllərim əsməyə başlayır, söz ifadə edə bilmirəm, yerə baxıram, utanıram. Sanki kənardan baxan deyir ki, bu insan ümumiyyətlə cəmiyyət içinə çıxmır. Halbuki, yəni özünüz fərqindəsiniz ki, yəni bu qədər bu sahədə çalışmışam, nə qədər fəaliyyət göstərmişəm, amma kənardan elə bir görüntü vermirəm. Və buna görə də mənim iş tapmağım müəyyən bir müddət çətin olub. Çünki mən iş tapmağa gedən zaman orada müsahibə zamanı özümü düzgün təqdim edə bilməmişəm. Özümü dırnaqarası satmağa bacarmamışam. Yəni qarşı tərəfə ki, yəni mən bu işlərlə məşğul oluram. Bu da mənim iş fəaliyyətimə ciddi şəkildə təsir göstərib. Amma mənim Instagram hesabımı kim görsə, oradakı mən və real mən arasındakı fərqləri müşahidə edə bilir. Real həyatda məni görənlər yəqin ki, bunu müşahidə edib ki, biraz insanlar arasında çəkingənliyim, kənara çəkilməyim, ünsiyyətsizliyim var. Bu da dediyim kimi əvvəlki münasibətlərimdən qaynaqlanır. Onu qeyd edeyim ki, burada vərdişin də çox önəmi var. Mən düzdür işimdə, iş yerində və yaxud da digər sosial mühitdə insanlarla kontakt yaradıram.
Amma bunu davamlı şəkildə eləmədiyimə görə, daha çox evdə öz işimə vaxt ayırdığıma görə insanlarla əlaqəm bir müddət kəsilir. Və bu bir müddətlik kəsilmədə insan beynindəki o əlaqələri zəiflədir. Bu əlaqələrin zəifləməsi də yenidən əvvəlki vərdişlərimə qayıdışı özündə ehtiva edir və mən yenidən insanlarla kontaktdan çəkinməyə başlayıram. Mənim etiraflarım düşünürəm ki, hələ ki bu qədərdir. Bu birinci hissədir. Əgər daha çox hissə gəlsə, mən həyatımda olan bəzi etirafları, hətta ergoterapiya baxımından hansı problemlərim olduğunu da qeyd edə bilərəm. Bugünlük bu qədər. Ümid edirəm ki, növbəti videolarda görüşərik və sizin fikirləriniz də mənim üçün çox önəmlidir.